Salam değerli izləyicilərim, kanalıma xoş gəldiniz. Xəbər verdiyimiz kimi müğənni Nadir Qafarzadənin ikinci nəvəsi dünyaya gəlib. Haşim.azın məlumatına görə sənətçi nəvəsinin fotosunu paylaşıb. Şəkildə onun oğlu Əziz də yer alıb. Qeyd edək ki, Əziz oğluna atası Nadirin adını qoyub. Əziz ötən il ailə qurub. Sənətçinin böyük oğlu Loğman da ötən il oğul atası olub.